Başlayın. Buranın administratoru Rəfiqə xanım sizsiniz. Bəli, mənim. Bilirsiniz. Nəsə sifariş eləmək istəyirsiniz? Yox, yox, təşəkkür edin. Mən başqa bir məsələyə görə gəlmişdim. Nə məsələ üçün? Mən bir qadını axtarıram. 5 yolunu tapa bilmirəm. O mənim keçmiş həyat yoldaşım. Məlahət Alagöz. Siz kimsiniz ki? Mən onun keçmiş həyat yoldaşım. Tapdıq məlum. Hə, başa düşdüm. Eşdim, son vaxtlar siz onun ən yaxın rəfiqələrindən biri olmuşsunuz. Düzdür. Özü xaricdə tanış olmuşsunuz. Düz eşitmişsiniz. Mən onunla xaricdə tanış olmuşum. Və bir yerdə də Bakıya gəldim. Başqa bir sözünüz var? Siz Allah, onun yerini mənə deyin. Ona deyiləsi bir iki kəlmə sözü. Xahiş edin. Yox, mən onun yerini sizə deyə bilmirəm. Niyə? Çünki o özü tapışır. Siz Allah, siz onun mənə yerini deyin, peşman olmaz. Sizi görməyə göz yoxdur. Başa düşdüm. Mənim haqqımda göründü sizə nələr deyil. Əslində heç nə o düşündüyü kimi deyil. O günlərin bir günü qayıtdı ki, mən gedirəm xaricə. İstəyirsə sən də gedir. Dedim, yox. Mən vətənimi atıb, heç ara gedə bilmirəm. Gedə özündən küs. O dedi ki, bir halda ki, mənimlə xaricə getmirsən, ola bilsin ki, mən xaricə daimi yaşadım. Onda ayrılaq. Mən məcbur oldum, ayrıldım. Boşanmağa razılıq yox. O da çıxdı, getdi xaricə. Sonra məcbur oldum, ikinci dəfə evlənim. Yalan deyirsiniz. Siz ikinci dəfə evlənəndən sonra o getdi xaricə. Yox, məsələ elə olmur. O gedəndən sonra mən bir qadına ilişdim. Mən sevərək onu almadım. Mən ona ilişdim. Ondan da ayrıldım. İndi bildiniz məsələn nə yerdədir? Bilmirəm. Siz Allah, siz onun yerini mənə deyin. Xahiş edin. Ya iş yerini deyin, ya evinin yerini deyin, ya telefon nömrəsini verin mənə. Mən nə sizi görüşdürə bilərəm, nə onun telefonunu verə bilərəm. Nə də ki, onun yerini deyə bilərəm. Bağışlayın, çıxın gedin, mənim işim çoxdur. Bax, mən sizi inandırıram. Onunla görüşsəm və bütün həqiqətləri ona desəm, inanın ki, o mənimlə təzədən evlənməyə razı olacaq. Bax, onda siz də sevinəcəksiniz ki, ayrı düşmüş iki nəfəri yenidən qovuşdurmuş. Yoxsa Emir billah vicdan əzabından əziyyət çəkirirsiniz. Yaxşısı budur. Onun yerini mənə deyin. Görürəm, əl çəkən deyilsiniz. O bura köçəndən ev almayın. Əsarda qalır. Hələlik oteldə qalır. Oteldə. Sövdə niyə? Mən çox yalvardım ki, gəlib mənimlə qalsın. Amma o, razılıq vermədi. Yaxşı, o otelin yerini mənə deyin. Mən gedim onu orada tapım. Yox, siz onu oteldə tapa bilməyəcəksiniz. Niyə tapa bilmirəm? Çünki səhərdən axşamacan iş görüşmələrinə gedir. Bəs mən onu harada görə bilərəm? Harada tapa bilərəm?
Bu yaxınlıqda gözəllik salonu var. Həftədə 2-3 dəfə ora gedir. Siz zəhmət olmasa o salonun adını mənə deyin. Əgər buralarda sizi taparam. İstəsəniz oranın adını yazıb verə bilərəm. Çox sağ olun, çox alicənab qadınsınız. Buyurun. Çox sağ olun. Yaxşı, bəs mən hardan biləcəm çox sağ olun, nə vaxtlar gəlir? Həftənin hansı günləri gəlir? O barədə narahat olmayın. Oradakı qızlardan məlumat ala bilərsiniz. Yaxşı. Eləsə vaxtınızı almayın. Mən gəlirəm. Amma xahiş edirəm. Mənimlə görüşdüyünüzü, məndən məlumat almağınızı ona deməyin. Yox, yox, arxayın olun. Sağ ol. Yaxşı olun.